Qayıdaq bizim demək bu ratio'larımıza yenə. Purchase funds ratio'ya baxdıq, customer ratio'ya baxdıq. Loan to deposit ratio'muz var. Demək biz buradan bilmək istəyirik ki, bizim customer depositlər bizim loan portfolyonun hansı hissəsini təşkil edir. Daha dəqiq informasiya olacaq ki, yəni biz daha dəqiq bunun verdiyi əsas məlumat ondan ibarət olacaq ki, biz kreditlərimizin hansı hissəsini depozitlərlə maliyyələşdirmişik. Burada görünür ki, 200%. Elədir. Bunu ayrı-ayrılıqda analiz eləmək düzgün deyil. Yəni nə buna, nə total deposit ratio ayrı-ayrılıqda baxmaq optimal deyil. Əslində buna purchase funds ratio ilə bir yerdə baxmaq lazımdır. Əgər sizdə purchase funds ratio aşağıdırsa və deposit ratio aşağıdırsa, ikisi də aşağıdırsa, onda çox güman ki, siz uzun müddətli və stabil kapital və ya kapital tərkibli vəsaitlərlə öz fəaliyyətinizi maliyyələşdirirsiniz. Bu pis deyil. Yox, əgər sizdə deyək ki, bu ratio da yuxarıdır. Bu ratio yuxarıdır. Purchase funds ratio da yuxarıdır. Onda sizdə problem var. Buna ciddi. Bir də zaman. Yəni, sadəcə depozitlər bizim kreditlər bizim depozitlərin neçə faizini təşkil edir? Yəni, kreditlərimizin hansı hissəsini biz depozitlər hesabına maliyyələşdirmişik? Hansı hissəsini yox, hansı hissəsini tapmaq üçün gəlir bunu tərsinə çevirərsiniz. Buradan çıxır ki, təxminən 50% faizini depozit hesabına maliyyələşdirmişik, yerdə qalanı digər nömrələr hesabına. Bunu deyək, purchase funds ratio aşağı olan halda normal hal kimi qəbul eləmək olar. Digər hallarda bu biraz təhlükəlidir. Penaltı tətbiq edə bilərlər. Bizdə də var. Əsas məbləğ hə var. Bizdə yoxdur. Azərbaycanda yoxdur. Hə var. Elə bir şey var. Çünki təkcə o məsələ deyil. Məsəl üçün əslində daha çox likviditet məsələsidir. Deyək ki, depoziti vaxtından əvvəl bankdan çıxarmaq bu o deməkdir ki, siz bankı likvidi problemi ilə üz-üzə qoya bilərsiniz. Həm o da deməkdir ki, təşkilat artıq ən azından ən qısa zamanda beynəlxalq maliyyə bazarlarında və ya belə deyək, likvid bazarda hansısa bir vəsait tapmağa çalışmalıdır. Bu da adətən yüksək, qısa müddətli axtarışda olanda yüksək xərc hesabına başa gəlir və ümumiyyətlə, bayaq deyirdim, bu liquidity contingency plan və ya fövqəladə hallar planı ümid eləyək ki, heç vaxt rəfdən çıxarılmayacaq. Bu, xüsusən də bu inkişaf etməkdə olan ölkələr üçün doğrudur. Niyə görə? Çünki inkişaf etməkdə olan ölkələrdə elə ciddi likvid bazar yoxdur. Banklararası bazar elə ciddi likvid deyil. Və əsas maliyyələşmə mənbələri krizin ilk işarəsində, belə deyək, ilk işarəsində quruyur, yəni yoxa çıxır. Siz artıq o bazardan heç nə əldə edə bilmirsiniz. Çox nadir hallarda hansısa bir tanışlıqlar vasitəsilə, şəxsi tanışlıqlar vasitəsilə nəsə əldə eləmək olur. Amma bu da hamı üçün belə, hamı üçün doğru deyil. Çox az təşkilat belə bir şey eləyə bilir. Ona görə o contingency plana gedib çıxmamağa çalışmalıyıq da belə deyim. Bu baxımdan biz bunu nəzərdən keçiririk. Bu belə. Dediyim kimi, bu buradakı üç dənə əvvəlki reyşiolar bizdə balansda sadəcə likvid aktivlərin nə qədər olduğunu ifadə edirdi. Bu birlər stabilliklə bağlı göstəricilərimizdir. Demək, purchase funds ratio, total customer deposit ratio və loan to deposit ratio. Bunlar bizim üçün biraz stabillik göstəriciləridir. İstəsəz bunun göstəricilərini, necə deyək, dinamikasına baxa bilərik, görək necə dəyişib. Bir şey verirsə, vault cash bizdə azalıb axıra doğru. Demək, vault reserve ratio, heç demək, bu ratio bizim demək, cash position indikatorumuz biraz artıb, sonra biraz düşüb, sonra yenə artıb, biraz volatildir. Bu məcburi
Ehtiyat normasını çıxandan sonra free cash position indikatorumuz, bu da hansısa bir periodda biraz çox olub, dekabrda. Sonra 11-ci ildən əvvəlindən başlayıb azalmağa. Sonra nə var burada bizdə? Liquid assets ratio, bu da dəyişir. Okay. Bu formada, sonra capacity ratio-muz. Məsələn, konkret bir trend tutmaq olmur buradan, konkret bir trend görmək olmur da. Bilmək olmur ki, real olaraq vəziyyət nədir? Ha? Ha, ona fikir verin. Bu çox ciddi göstəricidir. 3-dən 9-a qalxıb, bu ciddi deyəndə yaxşı olmayan mənada ciddi göstəricidir. Belə. Bu o deməkdir ki, bunlar artıq short term financing-ə doğru qaçırlar. Yəni bunlar biraz qısa müddətli maliyyələşmə mənbələrinə qaçırlar. Bu da təhlükəlidir. Stabilliyi azalır. Bu düzdür. Loan to deposit ratio özü də biraz azalıb əslində. Düzdür, dəyişir, volatildir, azalır, artır, azalır, artır, amma axırıncı göstərici əvvəlkindən nisbətən biraz aşağıdır. Sonra bu göstərici bizdə cash düşüb. Cash biraz düşübdür. Bir, əvvələ nisbətən biraz düşübdür. Belə. Sonra. Aha. Biraz qalxır, biraz düşür və s. Ortada artdığı da olur. Yəni indi baxırıq o birinə. Demək, keçək o bir indikatorumuza, liquidity coverage ratio. Bunun haqqında biraz ətraflı danışacağıq. Sadəcə burada bunlar hansısa bir müəyyən bir formada bu liquidity coverage ratio-nu hesablayıblar. Ama yani liquidity coverage ratio-nun mahiyyəti haqqında sizə məlumat verim. Ondan sonra sonra birazdan onun haqqında ətraflı danışacağıq. Liquidity coverage ratio nədir? Liquidity coverage ratio hesablamağa çalışır ki, 30 gün ərzində hansısa bir stres hadisəsi baş verərsə, hətta tərsinə, hansısa bir stres hadisəsi baş verərsə, 30 gün ərzində biz öhdəliklərimizi yerinə yetirə biləcək qədər yüksək likvid aktivlərə malikik, yoxsa malik deyilik. Faktiki olaraq öz-özlüyündə stres testi, yəni 30 günlük stres testi. Test edir, yoxlayır, görürsünüz, siz hansısa bir şok hadisəsi baş verirsə, 30 günə siz öhdəliyinizi yerinə yetirə biləcəksiniz, yoxsa 30 gün ərzində öhdəliyinizi yerinə yetirə biləcəksiniz, yoxsa yerinə yetirə bilməyəcəksiniz. Yəni bunu yoxlamaq üçün bir göstəricidir. Liquidity coverage ratio Basel 3 standartının tərkib hissəsidir. NSFR ilə bir yerdə, Net Stable Funding Ratio ilə bir yerdə. Bunlar ikisi bir yerdə Basel 3 tərkib hissəsidir. Liquidity coverage ratio-nun həm də o birinin Net Stable Funding Ratio-nun haqqında birazdan danışacağıq. Onların hər ikisinin 100% olması tövsiyə olunmalıdır. Yəni siz 30 gün ərzində biri illik perspektivdə hesablanır. Yəni bir il ərzində olan vəziyyəti araşdırır. Net stable funding ratio. Bu 30 günlük vəziyyəti araşdırır. Bu niyə görə 30 günlük vəziyyətə baxır? 30 günlük stres testləri keçirir. Ona görə ki Basel 3 standartına görə Basel komitəsi hesab edir ki mərkəzi banklar 30 gündən sonra müdaxilə edib bankların çətin durumdan çıxmasını təmin edə bilər. Və ən azından bu müddət ərzində bank özü hansısa bir digər tədbir görə bilər və likvidli şokunun qarşısını ala bilər. Bunun effektini aradan qaldıra bilər. Amma əsas motivasiya o mərkəzi bankın müdaxiləsi məsələsidir. Onlar hesab edirlər ki, əgər bank önəmli bir bank çıxsa, xüsusən də bu imkan bilmək olan ölkələrdə ola bilər ki, dövlətlər müdaxilə edib onların problemin aradan qaldırmasında köməkçi olsunlar. Too big to fail kimi bir şeydir. Hə? Düzdür, çox iman ki, bu 30 gün hamı yaşamız olmayacaq, ancaq too big-lərə təhdiq edəcəklər. Amma yerdə qalanlarla bağlı ola bilər problem olsun. Amma bir məsələ var ki, 30 günün mərkəzi bank motivasiyasının gəlməsi biraz tam olaraq yaxşı olmazdı, yaxşı bir fikir deyil əslində. Ola bilər ki, bizim mərkəzi bank 30 gün yox, məlum, biraz başqa horizont tətbiq eləsin. SR-in tətbiq olmasına bağlı fikirləşirlər, işləyirlər üstündə. Bir dəfə hesablayıblar, ümumi ölkə səviyyəsində. Hər vaxt yox, ümumi ölkə səviyyəsində hesablayıb, nəticələri çap edirlər. Amma
Yəni də yekun olaraq hansı şərtlər qoyulacaq, onu hələ bilmirik, bu məlumatımız yox. Azərbaycanda sosial təsiri nə qədərdir, ondan çox şey asılıdır. USD məsələn, biznes təsiri nə qədər böyüdür, bundan çox şey asılıdır. Çünki Amerikada banklar bizneslə çox ciddi əlaqəli olan təşkilatlardır və onların necə deyək, bankrot olması biznesin hansısa bir qisminin sıradan çıxmasına gətirib çıxara bilər və fəaliyyətin, yəni məsələn, GDP-nin azalmasına gətirib çıxara bilər. Buna görə orada onlar bizdə sosial yönümü biraz daha önəmlidir. Məsələn, bu 2008-2009 problemi dövründə dövlət bankına da ciddi yardım olmuşdu, amma qeyri-dövlət banklarının birincisinə belə deyək, mən məsələlərə görə yardım olmuşdu. Orada da böyük depozitlər falan var. 100 mindən bank bu. Ya, ya, Allah rəhsə. Aksəs ümumiyyətlə dövlətdən heç nə verəmir. Amma hətta onlar AİF, SKMF kreditə vermirlər. İpoteka fondunun və SKMF-in kreditlərini belə vermirlər. Onlar ümumiyyətlə dövlətdən heç bir iş görmək istəmirlər. Böyle yanaşmalar var. Bu belə. Liquidity coverage ratio haqqında birazdan ətraflı danışacağıq. Yəni, bu necə hesablanır, hansı aktivlər nəzərə alınır və biz Azərbaycanda hansı formada bunu, ən azından bir template kimi, hansı formada biz bunu eləmişik və bu hansı formada olmasını real görürük də belə. Bu belə. Okay. Sonra bir dənə də göstəricimiz var. Operating, deməli, liquidity coverage məsələsi. Buna da baxsaq. Bir dəqiqə. Görürsünüz bunu. Yenə bizdə burada liquid aktivlərdən söhbət gedir. Net customer loans outstanding. Okay. Bunun ikinci hissəsi income ilə bağlı olan bir şeydir. Bir dəqiqə. Kanalı yadımda saxlayaq. Y42 Aha, total operating revenue and expenses. O biri neydi? Interest on short term borrowing. Income statement da o bir şey versəz bunun ölçü göstəricisi aylarlandır, yəni ay kimi nəzərət tutulur. Neçə ay ərzində siz demək liquidity coverage həyata keçirə bilərsiniz, bunu sizə göstərən bir göstəricidir. Bu belə. Demək, əsas indikatorlarımız, əsas istifadə olunan liquidity indikatorlarımız bunlardır. Mənim üçün daha önəmli olan göstəricilər bunların içərisində məhz bu stability göstəricilərdir. Yəni, sırf liquidity riskin nə dərəcədə çox və az olmasını ifadə edən bu stability göstəricilərdir. Digərləri ilə bağlı o qədər də mən, düzdür, bu, məsəl üçün bu liquid assets ratio və s. nə bilim, free cash position indicator və s. bunlara mən qədər önəm vermək lazımdır, bunlara baxmaq lazımdır. Amma deyərdim ki, bu stability ratio, stability ratioları biz üçün daha ciddi göstəricilərdir və vəziyyəti daha yaxşı təsvir edir. Burada bir ratio dashboard deyilən bir şey var. Eyni göstəriciləri bura atıblar. Dashboard bilirsiniz nə deməkdir? Yəni, asanlıqla nəyisə izləmək üçün, nəyisə baxmaq üçün istifadə olunan bir şeydir. Operating liquidity-ni sadəcə elə ümumi göstərdim. Mahiyyət haqqında qısaca danışdıq. Yəni, neçə ay biz burada aktivləri neçə ay income-dan cover edə bilirik. Belə bir göstəricidir, belə bir informasiya verən göstəricidir.